dünya onların gözündə üzərində gəzdiyi torpaqdan da dəyərsiz olar. Allah Təbarək və Təalanın kainatı yaratmaqda hədəflərindən biri budur. Necə ki, hədis-i qudsidə Allah Teala özü belə buyurur: "Kuntu kenzan məxfiyyan fa ahbabtu an uraf." Mən gizli bir xəzinə idim, tanınmaq istədim. Fəxalaqtul xalqa li'uraf və tanınmaq üçün məxluqatı yaratdım. Yəni əzizlər, biz insanların yaradılış səbəbindən biri də elə məhz ən əsası mərifət və elm ələ gətirərək Rəbbimizi tanımaq və ona düzgün ibadət edərək neynəmək? Kamala çatmaqdır. İnsanlığın ən üstün həddinə çatmaqdır. İmam Cəfər Sadiq əleyhissalam Allahı tanımaq haqqında gözəl bir hədis buyurur. Ağa deyir ki, cəmaət Allahı tanımağın nə qədər fəzilətə malik olduğunu bilsə, nə olar əgər insanlar bunu bilsələr? Burada bir neçə dənə nöqtə var, onları qeyd edəcəyik. Birincisi budur ki, dünya nemətlərinə qətiyyən göz dikməzlər. İkincisi budur ki, dünya onların gözündə üzərində gəzdiyi torpaqdan da dəyərsiz olar. Üçüncü məsələ isə budur ki, Allahı tanıdıqda cənnət əhli orada zövq aldığı kimi onlar da bundan zövq alarlar. Yəni necə ki, cənnət əhli cənnətdə, cənnət nemətlərindən zövq alır, Allahı tanıyan insan, Allahı sevən insan da bu dünyada o cür ləzzət alır və bəlkə də ondan daha artıq ləzzət alar. Dördüncü məsələ isə budur ki, Allahı tanımaq insanın munisi, hər zülmətin nuru, bütün dərdlərin dərmanı və zəifliyin qüvvəsidir.